Elm həm bildiklərimizi, həm də bilmədiklərimizi bildirmək üçündür. Hər kəsi biliklərin artdığı Zirvə İntellektual proqramında salamlayıram. Yarım finalda ikinci oyunumuza start veririk. Növbəti yarım finalda Tovuz şəhər Mahirə Ələkbərov adına məktəb və Ağstafa rayon Qaçaq Kərəm kənd məktəbi qarşılaşır. Bugün məncə biz uzacaq, inanırıq buna. Qərb regionunda 4 komanda bu yarı finaldadırsa, deməli, bu 4 komandanın hər biri çox güclü və savadlı uşaqlardan ibarətdir. Finalda Gəncə şəhər 14 nömrəli orta məktəbin rəqibi kim olacaq? Bunu 17 may saat 12:30-da Kəpəz TV-də biləcəksiniz. Təşkilatı dəstək, Bilik Körpüsü.